Salam, hörmətli qonaq aziz izləyicilərim. Mən sizə bu günləri Xırdalanın da Misir parkına yaxın 27-ci məhəllədə 5 mərtəbəli binanın 5-ci mərtəbəsində 3 otaqlı mənzil təqdim edirəm. Bura mənzilimizin qonaq otağıdır. Qiyməti çox münasibdir. Videomuzu axıran dinləyin ki, bütün məlumatlar videoda беyiləcək. Məktəbə yaxın, marşruda yaxın, Heydər parkına yaxın bir ərazidə yerləşir. Gördüyünüz kimi bura qonaq otağıdır. Geniş qonaq otağından ibarətdir. Təmiz, belə deyək, orta təmirdir. Orta təmir olsa da, yəni ki, ev sahibi hal-hazırda evdə yaşayır, bütün şərait var. Ən əsası ona sənəd çıxarışı, tex pasportu da çıxarışı. Bunlar Belenhrad layihəlidir, bildiyimiz kimi. Çıxarışı da 62.8 kvadratdan ibarətdir, bildiyimiz kimi. Bu layihələrdə koridor, sanitar qovşaqlar Ə, çıxarışa daxil olmur. Yəni onlar da saysa bu ev harda-sa 75 kvadratdır. Bura mənzilimizin girişidir, xoludur. Mənzildə ə, telefon xətti, belə internet xətti də var. Kirişdə var da böyük prixoja da yıxa bilərsiniz bu istiqamətdə. Burada yerləşir ikinci otağımız bina yaşayışlı binadır tam yaşayışlıdır burada da 3-cü otağımız yerləşir Mən zirdə qalacaq budur ola bilsin hışqafdır bu qravatlardır qala bilər p içində qala bilər Belədir yel çəkən bir e, mənzildir Sərfərlə qiymət təklif olunur. Qiymət olacaq 53.000 manat. Hər bir otaqda gördüyünüz kimi müstəqil pəncərəsi var. Bu gördüyünüz belə bunu nə edin? qalacaq. Burda yerləşir sanitar qovuşaqları, ayrı-ayrıqdadır qeyd etdiyim kimi. Dedim ғoydu da 1 şəxs hələ hazırda evdə yaşayır. Burda da mətbəxdir. Burda da gördüyümüz mətbəx mebelidir, xaladeklikdir. Paltaryanı maşındır, qalacaq. Və burda da belə bir eyvan yerləşir, burda çöldə belə bir şkaflar yığılıb. Və ümum qaydada yer çəkən bir mənzildir. Xırdalanda tam mərkəzdədir, 28-ci məhəllədə yerləşir. Bu arada siz də evinizi, mülkünüzü satmaq istəsənsiz, sizə yardımçı ola bilərik. Evinizi, mülkünüzü tez bir vaxtda sata bilərik. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Dəstək verərsəsiniz.